Bugünkü tədbirimiz Nizami Gəncəvinin 882 illiyi ilə əlaqədərdir. Bildiyimiz kimi, Çək poeziyasının güneşi, sürünməz güneşi deyərdim mən. Nizami Gəncəvi 1141-ci ildə Gəncə şəhərində anadan olmuşdur. Və bu ildə onun 887 jubileyidir. Bu münasibətlə ölkə prezidenti Cənab İlham Əliyev sərəncam imzalamışdır. Bu sərəncama əsasən də 2021-ci il Nizami ili kimi qeyd olunur. Biz də kitabxana olaraq tez-tez Nizami Gəncəvinin əsərlərindən, şiirlərindən ibarət oxucularımızla bərabər tədbirlər hazırlayırıq. Bugün də Nizami Gəncəvinin şiirlərindən, qəzəllərindən ibarət şiir müsabiqəsi hazırlamışıq. Nizami Gəncəvi kimdir? Əslində onun giriş verir, biraz Nizami Gəncəvi haqqında danışaq. Nizami Gəncəvinin əsərlərini oxuduqca onu yaxından tanıyıb dərk eləmək olur ki, Nizami Gəncəvi kim olub, nəçə olubdur? Nizami Gəncəvi nəinki Azərbaycanda, Şərqdə, bütün dünyada sevilir. Bütün dünyada onun əsərləri sevilə-sevilə oxunur, bəyənilir. 882 keçməyinə baxmayaraq, bugün də onun əsərləri gündəmdədir, aktualdır, sevilir, oxunur. Nizami Gəncəvinin iri həcmli 5 poeması var ki, bu da Xəmsə adlanır. Xəmsə beşlik deməkdir. Xəmsədə olan əsərlər, Sirlər Xəzinəsi, Xosrov və Şirin, Leyli və Məcnun, Yeddi Gözəl və İskəndərnamə. İskəndərnamə iki hissədən ibarətdir. İskəndərnamə və İqbalnamə. Yəqin ki, dərsliklərinizdə keçirsiniz onun əsərlərini, müəlliməniz də təsdiq edir, şiirlərini, qəzəllərini oxuyursunuz. İnşallah gələcək illərdə də keçəsiniz böyüdükcə siniflərinizdə. Yəni, amma tövsiyə edərdim, məsləhət görərdim ki, kitabxanamıza da tez-tez gələsiniz. Siz gəlirsiniz, dostlarınızı, yoldaşlarınızı da məsləhət görərsiniz, özünüzdən gətirərsiniz. Nizami Gəncəvinin əsərlərinin bütün cildi ilə bizdə əsərləri var. Şeirlər, rivayələr, qəzəllər, poemaları, hər bir kitabı, hər bir cildi bizim kitabxanamızda var. Yəni, gəlib oxuyarsınız, oxuduqca onu dərk edərsiniz. Nizami Gəncəvinin poemaları ilə, şiirləri ilə, qəzəlləri ilə yanaşı, onun qızıl kəlamları da var ki, doğrudan da hər biri bir qızıldır, bir kəlamının biri bir qızıldır. Oxuduqca, onu dərk elədikcə, mənasını başa düşdükcə. Nizami Gəncəvinin bugün şiirlərindən ibarət bir şiir müsabiqəsi hazırlamışıq sizlərlə bərabər. İstəyərdim ki, məktəbli oxucularımız bu şiirləri söyləsinlər, müəlliməmiz də burada Yusuflər kimi iştirak edir, yəni buradan qalib seçəcək şiir deyən uşaqların məktəblərin arasından. İndi sözü verirəm Məmmətli Günəşə, şairin bir şiirini söyləsin, buyur Günəş. Az danışmağın gözəlliyi, sözün də su kimi lətafəti var. Hər sözü az demək daha xoş olar. Birinci saflığı varsa da suda, artıq içiləndə dərd verir o da. İnci tək sözlər seç, az danış az deyil. Az sözlərinlə dünya bəzənsin. Az sözün inci tək mənası olmaz. Çox sözün kərpiç tək qiyməti olmaz. Əsli təmiz olan saf mirvarilər suya və torpağa min bəzək vurar. Ürəyi oxşayan bir dəstə çiçək yüz kırman otundan yaxşıdır gerçək. Yüz ulduz yansa da göylərdə inan. Bir günə baş əymək xoşdur onlardan. Göydə parlasa da nə qədər ulduz. Günəşdir nur verən aləmə yalnız. Keçələr, çox sağ ol Günəş. Çox keçək söylədik şiiri. Nizami Gəncəvi əslində bir dəryadır. Onu bir günlə, bir saatlə, günləndən danışsaq qutara bilmərik. Bu gün onun bir damlasını oxucuların nəzərinə çatdıra biliriksə, bu da böyük bir xoşbəxtçilikdir. İndi də sözü verirəm, Nəbizadə Zöhrən isə şiirini söyləsin. Buyur, Zöhrəncəm. Atanın oğluna nəsihəti. Oğul sözlərimə yaxşı qulaq as, atan nəsihəti faydasız olmaz. Nə hiləcə, nə vicdanı dar ol, hal bilən, hal duyan bir sənətkar ol. Bir elmi öyrənmək istədikdə sən, çalış ki, hər şeyi kamil biləsən. Kamil bir palantı olsa da insan yaxşıdır yarımcıq papaqçılıqdan. Məndən söyləməkdir, səndən eşitmək, bir insan əli boş gəzməsin gərək. Çox sağ ol, Zövkənsə. Sağ ol. Keşək söylədim. İndi də sözü veririk Hüseynli Frəngizə. Buyur, Frəngiz. Bərdənin tərifi. Bərdə nə gözəldir, necə qəşəngdir.
Yazı da, qışı da güldür çiçəkdir. İyulda dağlara lalələr səpər. Qışını baharın nəsimi öpər. O yaşıl meşəsi cənnətə bənzər. Şən ətəklərinə bağlamış görsə. Yaşıl çöllərə verilmişdir ziynət. Ağ bağı elə bir həqiqi cənnət. Qırqovul yuvası hər sərv ağacı. Oxuyur kəkliyi ötür turacı. Sağ ol, çox sağ ol, əylər. İndi də sözü veririk Məmmədova Aysilə. Buyur Aysilə. Torpağı silinmiş qayğı kədərdən reyhanı yaşıldır illər uzunu, hər çeşid nazimət bürünmüş onu, yem üçün gəlir quş bu gözəl yurda, istəsən quş südü taparsan orada. Torpağı yoğrulmuş qızıl suyundan, elə bir hər yanda bitmiş səfəran, o yaşı yerləri dolaşıb gəzsən, şənlikdən başqa bir xəyal görməzsən. Çox sağ ol, Aysel. Keçəklər. Bugünkü tədbirimiz bununla yekunlaşır. Çox sağ olun, təşəkkür edirik. Çox sağ olun ki, sizə çox yaxşı tədbir keçirdiniz. Şagirdləriniz də çox sağ olsun ki, gözəl şeylərdir. Sağ olun, müəllim, siz də sağ olun.